Kürdəmirin Təklə kəndi rayon mərkəzindən 16 kilometr aralda yerləşir. Bu yolun 10 kilometrlik hissəsi Kürdəmir-Ağsu yoluna, 6 kilometrlik hissəsi isə Təklə kəndinin payına düşür. Elə kənd cəmatına çətinlik yaradan məhz 6 kilometrlik kənd yoludur. Bizim yolumuz yaman gündədir, bir maşınımızla rayon mərkəzinə gedib gələ bilmirik. Maşınımız sınır, qırılır, dağılır. Gündə bu şaravoy almaqdan, nə bilim, nə almaqdan maşın əl vermir bizə. Minə yaxın əhalisi var. Yenikənd, Dəyirmanlı, Mürtülü, Təklə. Bir sovetlik olduğu halda bu kəndin üçünə çəkilir yol. Bizim kəndə çəkilmir. Kənddə yaşayan minə yaxın sakin, yüzə yaxın sürücü. Mütəmadi olaraq gediş-gəlişdə çətinlik çəkirlər. Qışda palçıq, yayda toz torpaq sakinlərə çətin anlar yaşadır. Həmişə çətinlik içində yaşamışıq bu Təklə kəndində. Ona görə ki, yolumuz yoxdur. Heç bir imkanımız yoxdur ki, yola çıxaq, yağanda, palçıq olanda. Vallahi yol barəsində də bizim problemimiz. Şəhərə vaxtı-vaxtında gedəmirik, ambulans gəlib çatmır. Sakinlər deyir ki, bu yolda istər sovetlər dönəmində, istərsə də müstəqilliyimizə qovuşandan bu yana bir dəfə də olsun təmir bərpa işləri aparılmayıb. Sovetlər vaxtından bura, bir maşın da heç kim köməli gəlir. Hamısı özümüz, öz köməliyimizlə bu yolu təşkil eləmişik. Bizim kəndi deyirlər layihədən çıxardıblar. Niyə görə? Əlaqədar təşkilatlardan xahiş edirik. Bizi də nəzər alsınlar, bizim yolumuzu çəksinlər. Dəyirmanlı, Mürtülü, Yenikənd kəndləri asfaltlaşıb. Amma bizim kəndimiz yaman gündədir. Qeyd edək ki, kənd sakinləri dəfələrlə mövcud vəziyyətlə bağlı aidiyyatı yerlərə müraciət etsələr də heç bir nəticə əldə olunmayıb. Məsələ ilə bağlı Kürdəmir rayon icra hakimiyyətinə müraciət etdi. İcra hakimiyyətinin memarlıq şöbəsinin müdiri Məhəmməd Hidayətov Baku TV-yə bildirdi ki, kənd yollarının yenidən qurulması işləri növbəli şəkildə həyata keçirilir. Adı çəkilən Təklə kəndinə asfalt örtüyünün salınması isə 2023-cü ildə həyata keçirilməsi nəzərdə tutulub. Daha sonra mövcud problemlə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli ilə əlaqə saxladıq. Məlumat üçün bildirim ki, Kürdəmirin Təklə kəndinə gedən yol təmirə ehtiyacı olan yolların siyahısına daxil edilib və maliyyə vəsaiti ayrılan kimi həmin yolun da yenidən qurulması işləri agentliyimiz tərəfindən yerinə yetiriləcək. O ki, qaldı Cəyli və Qarasaqqal kəndlərinə bərabər həmin yolun yenidən qurulması məsələsinə qeyd edim ki, Qarasaqqal-Cəyli avtomobil yolunun tikintisi ilə bağlı ölkə başçısının sərəncamı var. Həmin sərəncama əsasən iki yaşayış məntəqəsini birləşdirən, yəni Qarasaqqal və Cəyli avtomobil yolunun tikintisindən söhbət gedir. Yəni burada Təklə kəndinin yolunun yenidən qurulması bu sərəncamda nəzərdə tutulmayıb. Ümid edək ki, rayonun digər kəndləri kimi Təklə kəndinin sakinlərinin də yol problemi aradan qalxar və kənd cəmaatı, sürücülər bu yoldan rahatlıqla istifadə edərlər. Mövzunu diqqətdə saxlayacağıq.